Dünyada ilk olarak Türk alimlerinin inkişaf etdirdiği elektron burun ile ürək hastalıkları tənəffüs yolu ile diagnoz edilebilecek. Bu üsulu Hitit Universitetinin Elektrik ve Elektronika Mühendisliği Kafedrasının müəllimi Dr. Qaradəniz ve Texniki Universitetdən Dosent Bilgehan Tozlu hazırlayıb. Araştırmada elektron burun ile ürək hastalıklarının diagnozunda %97% müfəvvəqiyyət elde edilib. Belə ki, bu araştırmaya könüllü olarak katılan insanlar onlara verilen 10 litrlik bir dəfəlik steril torbaları, steril ağırlıklar, ağızlıqlardan istifadə edərək nəfəsləriyle doldurublar. Bu çantalardaki nəfəslər içərisində qaz sensorları olan elektron burun vasitəsilə kompüterdə məlumat kimi qeydə alınıb. Beləliklə, tədqiqatı uğurlu saymaq olar.